olmağı da unutmayın. Dostlar, maraqlı bir açıqlama var və açıqlama kimlə bağlıdır? Millət vəkili Vahid Əhmədov. Vahid Əhmədov çevriliş ola bilərmi sualına Ermənistanda, ola bilməzmi? Və hər halda öz fikirlərin ifadə edir. Həmin fikirləri sizlə bölüşmək istəyirəm, dostlar. Dostlar, sizə də bir sual verirəm. Deputatı mövqeyinə keçməmişdən öncə. Ermənistanda çevriliş olacağı inandırıcı görünürmü? Siz inandırıcı, siz necə düşünürsünüz? Ola bilərmi? Əgər çevriliş baş versə, Azərbaycan nə etməli? Çox xahiş edirəm, fikirlərinizi və təkliflərinizi yazın. Ermənistanda çevriliş olacağı inandırıcı deyil Vahid Əhmədov. Bu Rusiyanın xəttidir. Ermənistandakı etiraz aksiyalarında din xadimlərindən istifadə edirlər. Orada həm Köçəryan və Sərkisyan xətti var. Bütün bunların Paşinyana qarşı olduğu aydındır. Amma inanmıram ki, orada ciddi bir problem yaransın. Çünki hökumət bu məsələləri təmkinlə qarşılayır. Hələ ki, ciddi müdaxilə etmir, amma əlbəttə lazım gələrsə müdaxilə edəcək. Bunu Bakupost açıqlamasında Millət vəkili Vahid Əhmədov Ermənistanda etiraz aksiyaları haqqında danışarkən deyib. Vahid Əhmədov Ermənistanda dövlət çevrilişi olacağını inandırıcı saymır. İnanmıram ki, Ermənistanda hansısa dövlət çevrilişi baş versin, etirazlar elə də ciddi qüvvə deyillər. Paşinyanın tərəfdarı onlardan faktik olaraq dəfələrlə çoxdur. Vahid Əhmədov Qafqaza gedən ciddi proseslərə bəzi qüvvələrin təsir etməyə çalışdığını bildirib. Faktiki olaraq Qərb və Rusiya arasında Qafqaz uğrunda mübarizə gedir. Amma mətbuatdan da oxuyuruq ki, Paşinyan Putinlə görüşdə bir sıra məsələləri həll edib. O, pragmatik siyasətçidir. Vəziyyəti düzgün anlayır. Başa düşür ki, bölgədə Azərbaycan və Türkiyə kimi iki qüdrətli dövlət fəaliyyət göstərir. Onlarla münasibəti qurmasa vəziyyət çox gərgin ola bilər. Vahid Əhmədov bildirib ki, Prezident İlham Əliyevin düzgün siyasəti nəticəsində proseslərdə dəyişiklik oldu. Ümumiyyətlə, son zamanlar iki tərəfli münasibətlərin heç kimin şikayəti olmadan getməsi çox önəmli məsələdir. Hesab edirəm ki, Cənab Prezident tamamilə düzgün siyasət apardı, daha çox iki tərəfli münasibətlərə üstünlük verdi. Heç kim artıq ona müdaxilə etmir. Delimitasiya və demarkasiya prosesləri həyata keçirilir, yəni müsbət məqamlar kifayət qədər çoxdur. Millət vəkilinin sözlərinə görə erməni xalqı da mövcud reallığı başa düşməlidir. Ermənilər anlamalıdır ki, Türkiyə və Azərbaycan kimi qüdrətli dövlətlə münasibət qurmalıdırlar. Əgər bu münasibət qurulmasa, gələcəkdə Ermənistanın bir dövlət kimi fəaliyyəti sual altına ola bilər. Və dostlar, sizin fikirləriniz yenə maraqlıdır. Sizcə Azərbaycan dövləti hansı addımı atmalıdır? Nə etməlidir Azərbaycan? Necə hazırlıqlı olmalıdır? Və dostlar, Qubad İbadoğlu ilə bağlı. Qubad İbadoğlu ilə bağlı maraqlı bir mövzu var. Görək, nə xəbər var? Amerika Birləşmiş Ştatlarının səfiri Qubad İbadoğlu ilə görüşdü. Mayın 10-da Amerika Birləşmiş Ştatlarının səfiri Mark Libby ilə bugünlərdə evdə ustalığına buraxılan iqtisadi elmlər doktoru Qubad İbadoğlu ilə görüşüb. Səfir Libby doktor Qubad İbadoğlu ilə evdə ustalığına buraxıldıqdan sonra görüşüb. Birləşmiş Ştatlar İbadoğlunun Birləşmiş Ştatlar Cənab İbadoğlunun azadlığa buraxılmasını humanitar əjgəs kimi alqışlayır.
onun tezliklə tam azadlığa buraxılması üçün çağırışlar etməyi davam edəcək. Amerika Birləşmiş Ştatlar səfirliyinin X platformasında belə qeyd edilir. Ötən ilin iyulunda Nərimanov rayon məhkəməsi Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri İqtisadi elmlər doktoru Quba Dibadoğlu barəsində həbs qəti imkan tədbiri seçilib. Bu il aprelin 22-sində isə məhkəmə həbs qəti imkan tədbirini ev dustaqlığı ilə əvəz edib. Quba Dibadoğlu 204.3.1-ci satış məqsədi ilə hazırlama, o cümlədə saxta pul və ya xarici valyuta əldə etmə və ya satma eyni əməllərin mütəşəkkil dəstə tərəfindən törədildikdə 167.3.1-ci dini ekstremist materialları, yəni dini ekstremist fəaliyyəti həyata keçirməyə çağıran və ya belə fəaliyyəti əsaslandıran yaxud belə fəaliyyətin zərurluyuna bəraət qazandıran materiallar hazırlama, saxlama və yayma maddələri ilə ittiham olunur. İki ittiham üzrə onu 17 ilə dək həbs gözləyir. Azərbaycan Daxili İşlər Nazirliyi Quba Dibadoğlunun Türkiyədə 2016-cı ildə çevriliş cəhdində ittiham olunan, hazırda Amerikada yaşayan Fətullah Gülanın tərəfdarları ilə əlaqədar keçirilən əməliyyat tədbirləri çərçivəsində saxlanıldığı bildirilir. Quba Dibadoğlu ittihamları qəbul etmir və həbsinin siyasi sifariş olduğunu qeyd edir. Bir sıra ölkələrdə və beynəlxalq təşkilatlar, o cümlədən Amerika Birləşmiş Ştatları Dövlət Departamenti, ABŞ senatorları və kongresmenləri İbadoğlunun həbsdən azad edilməsi üçün çağırışlar edib. Amerikanın səsi bu barədə yazır. Əziz dostlar, dəyərli tamaşaçılar, fikirlərinizi yazın, fikirlərinizi səsləndirək. Quba Dibadoğlunun həbsin izləyicilərimiz necə qarşılayır? Bax, çox maraqlı. Və 17 ilə qədər həbs gözləyir də, yəni o maddələr bilirsiniz ki, 17 il. Quba Dibadoğlunun azadlığa buraxılma, azadlıq deyiləndə ev dustaqlığına buraxılmasına münasibətiniz. Yazın əziz dostlar, dəyərli tamaşaçılar.